Beylaga. Yaşasın Beylaga. Yaşasın Beylaga. Yaşasın Beylaga. Demek ki var olsun Sabrabad. Var olsun. Var olsun. Sabrabad. Yine Qarabağ Azərbaycandır. Demek ki famil salam. De famil salam. Komandı çek, komandı çek, çek, çek. Demek yaşasın üzüm çülü. Ha? Pemka uşaqları eşk olsun. Ləs varlar her yerde. Buradan oyna, beşi boşandınız, özünə də. Bilmiyorum. Biz ala ala gedirik. Şərəfsizdən bayrağına bax hələ də düşməyib başa. İndi bir daha çıxıb onu salacağım. Həcan. Hadrudu keçmişik. Nə hadrudu? Hadrudu. Hadrudu keçmişik. Almışıq hadrudu. Hə. Çini. Oy çini. Sağa sola diqqətlə bax. Sınav gözə olur. Maşın qabağı yetir. Gəlmiş edəsən. Hə? Başqa. Yəki. Hazır edək. Ürün son ürək sözüm. Bəlkə çıxan bəlkə. Allah köməyimiz olsun hər birimizin. Gördüyünüz bizim tankımız ziyanır orada. Allah'a şükür salamatçılıq deyil. Bəzi qardaşlarımızdan şəhid olan var. Planza tutun. Qəhrəman vətən oğlu Yolun haqdı, andın doğru Canını etmişsən siper Nəfəsin bitənə qədər Vətənə layıqsən əskər Canını etmişsən siper Nəfəsin bitənə qədər Vətənə layıqsən əskər Comic crime, underground, я два на дворе торцы. Şərəfsizdə. Ay, ay, ay. Allahu Ekber! Komandı çox qorxutmayın onları. Snayperisi də çəkdir. Vay, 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 vay. 33 sənə neşi var. Bu başına yedim at bu.